Günortanız xeyir olsun, əziz dəyərli izləyicilərimiz. Həftənin ilk iş gününə sizləri salamlayırıq və sözsüz ki, Zəfər həftəsindən sizləri salamlayırıq. Bu həftəmiz çox maraqlı, çox qürur duyucu və sözsüz ki, çox maraqlı qonaqlarımızla sizlərin qarşısına çıxacağıq və sözsüz ki, həm özümüz üçün faydalı olmaq olan məsləhətlər alacağıq onlardan, həm də sizlər üçün sözsüz ki, bacardığımız qədər maarifləndirici və sözsüz ki, maraqlı proqramlar ərsəyə gətirəcəyik hər zaman olduğu kimi. Azərbaycan regionda lider dövlət olaraq siyasi, sosial və mədəni sahələrdə yüksək inkişaf tempinə çatmışdır ki, həmçinin ölkəmizdə sahibkarlığın genişləndirilməsi, biznes mühitinin yaxşılaşdırılması istiqamətində ardıcıl tədbirlər görülür ki, azad fəaliyyət üçün müvafiq şəraitlər yaradılır Azərbaycanımızda. Qonaqlarımız da öz fəaliyyəti üzrə Azərbaycanda həqiqətən çox böyük işlər görmüş və ölkənin sosial-mədəni inkişafına töhfələr verən şəxslərdir ki, qeyd eləmək istəyirəm icazənizlə artıq günlərdir anonslardan görürsünüz ki, qonaqlarımız Azərbaycan Sahibkar Qadınlar İctimai Birliyinin sədri, prezident tərəfindən layiq görülmüş tərəqqi medallı əmək ordeni laureatı və nüfuzlu sahibkar dəyərli nümunəvi xanımımız Zemfira xanım Ağayeva studiyamızın qonağıdır. Hoş gəlmisiniz Zemfira xanım. Hər vaxtınız xeyir olsun. Çox sağ olun. Nəhayət ki, uzun müddətdən sonra siz studiyamızda gördük. Və mən qeyd eləmək istəyirəm ki, bugün 6 noyabr tarixini yaşayırıq. 6 noyabr tarixi kolleqalarımız bilir ki, 6 noyabr tarixi Azərbaycanda televiziya və radio işçilərinin peşə bayramıdır. Elə bu fürsətdən istifadə edib mən də öz həmkarlarımı təbrik eləmək istəyirəm və qeyd eləmək istəyirəm ki, qonağımız hansı ki artıq günlərdir anonslardan görürsünüz, bizim dəyərli qonağımız var, hansı ki mən az sonra onu təqdimat eləyəcəm. Əlbəttə. Mən istəyirəm ki, elə təqdimat eləyim dəyərli qonağımızı, hansı ki elə kadrlardan görürsünüz ki, gözəl əl işləri var. Məsələn Fəxriyə xanım biraz daha yaxın bizə elə şəsiniz. Çox sağ olun. Sizə rahatdırsa, hə, sizə necə rahatdır? Siz istənilən hər yerdə, bütün hər tərəf sizindir sözsüz ki. Mən qeyd eləmək istəyirəm ki, artıq günlərdir anonslardan gördüyünüz dəyərli qonağımız var ki, əməkdar incəsənət xadimi, dosent, rəssam, modelyer, dəyərli nümunəvi xanımımız Fəxriyə xanım Xələfova studiyamızın qonağıdır. Xoş gəlmişsiniz Fəxriyə xanım. Çox sağ olun. Təşəkkürümü bildirirəm dəvətinizə görə. Siz gəlmədən, əl işləriniz buranı çox gözəl göstərdi həqiqətən də. Özünüz gəlməyiniz tam damğanı vurdunuz. Özünüz kimi gəlişiniz də xüsusidir həqiqətən də. Çox sağ olun. Təşəkkür Təşəkkürümü bildirirəm. Mən də elə az öncə siz səsləndirdiniz. Bizim çox hamımızın bir çoxumuz tanıdığımız televiziya və radio işçilərin peşə bayramıdır. Buradan hamını salamlayıram. Onlar can sağlığı arz edirəm və təbii ki, böyük bir missiyanın siz taşıyıcısısınız. Həm gözəl verilişlər hazırlamaq, həm məlumatları ötürmək, həm maarifləndirmək, həm dəyərləndirmək, biraz da yumor. Bunlar hamısı təbii ki, bizim həyatımızda vacib amillərdən biridir. Eynən. Bayaq da qeyd elədiyimiz kimi Zəfər həftəsini yaşırıq. Zəfər həftəsinə qədəm qoymuşuq ki, bu həftə hər birimizin üzündə təbəssüm, qürur hissi olacaq söz ki, ələxsus həftənin 3-cü günü 8 noyabr tarixində bir mənə alıraq. Qeyd eləmək istəyirəm ki, uzun müddət sizi görmürük. Artıq bir ilə yaxındır ki, sizi görmürük və suallarım, mövzularım, görməyəli müddəti çox işlər görmüşsünüz söz ki, öz sahələrinizə. İstəyəcək ki, daha çox sizdən məlumatlar əldə eləyək. Amma ilk öncə Zəfər həftəsi ilə bağlı canlı efirdə yəqin ki, sizin də təbrikləriniz var. Buyurun. Buyurun Zəfər xanım. Can, buyurun. Mən ilk öncə bugün sizin peşə bayramınız olduğunu bildim və bütün televizyonçilərin, radio işçilərin, eləcə də dostlarımızı, çox dostlarımız var. İlk öncə onları təbrik edirəm. Onlara işlərində uğurlar və həyatında xoşbəxtlik arzulayıram. Dəvət üçün çox təşəkkür edirəm Gülnur xanım. Mən fikirləşirəm ki, çoxdan da Azərbaycanda deyildik, yəqin biraz bir müddət olmadıq. Amma indi elə bildim ki, bəlkə də bir ildən, bir 15-20 gün olmadığımızı nəzərə alaraq, elə bildim ki, neçə vaxt deyiləm. Sizi gördükdə, studiyanı gördükdə hiss elədim ki, yox, biz Doğma Azərbaycandayıq və Zəfər bayramı ərəfəsindəyik. Siz bilsəydiniz ki, Azərbaycan anaları, Azərbaycan qadınları Zəfər bayramını necə qürurla gözləyir, necə qürurla bunları izləyir. Yəqin ki, bir ana olaraqdan hər birimiz bunu hiss eləyirik. Mən deyərdim ki, ilk sözümü analarımızın bugün Zəfər bayramında şəhid olan evlatlarımızın analarını və qazilərimizi təbrik eləyim və onlara can sağlığı arz eləyim. Evlatlarımız bizim baş tacımızdır. Yəqin, hər birimizin evladımız elədir. İlk öncə hər zaman Cənab Prezidentlə
hansı tədbirə başlayanda birinci şəhid analarını, qazilərimizi əlbəttə təbrik eləyir və onlara can sağlığı arzulayır qazilərimizə. Və biz də tədbirimizi, görüşümüzü istəyərdim elə onunla başlayaq. Və mən deyərdim ki, bu daha önəmlidir. Bəli, əlbəttə. Mən qeyd eləmək istəyirəm ki, Fəxriyə xanım, siz özünüz də, Elizeyma xanım, siz özünüz də dəfələrlə Qarabağda olmuşsunuz, Şuşada olmuşsunuz, hətta fotosessiyalarınızı keçən illərdə təqdim elədiniz. Sizin əsərlərinizdən, libaslardan, obrazlardan mən istəyəcəm dəyərli rejissorumuz həm Xarı Bülbül obrazımızı, həm Şuşa obrazını, həm Bayraq obrazı. Həqiqətən adam müqayisə edə bilmir də, hansı daha gözəldir deyə. Mən sizin gəlişinizə hazırlaşarkən baxdım ki, həqiqətən bir-birindən çox gözəl obrazlardır və hər biri hiss olunur ki, ora siz öz zəhmətinizi, enerjinizi və ələməyə göz nurudur hər biri, necə deyərlər. Və hər birində də vətənpərvərlik ruhu daşıyır sözsüz ki, bu xüsusda istəyirəm sizə sualımı səsləndirim. Hansı ki, Xuşudbanın Natavana həsr olunmuş filminiz də televiziya ekranlarında görmüş olduq, izləmiş olduq və hər biriniz sözsüz ki, bir Şuşa yanğısı var hər birimizin içində, amma şükürlər olsun ki, o yanğı artıq nəhayət ki, pozitiv bir notlarla yekunlaşdı və hər birimiz alın açıqlıqla, üzaqlıqla deyirik ki, əzəli əbədi torpaqlarımız bizə yenidən qaytarıldı sözsüz ki, burada bayaq dediyimiz kimi şəhid analarına, şəhidlərimizin ruhuna, qazilərimizin həqiqətən canı bahasına olmuş bu əziyyət və Ali Baş Komandanımızın əziyyətini də bir siyasətini, əziyyətini unutmaq qətidir. Elə nə gözəl ki, də o notlarla başlamış olduq. Bu xüsusda istəyirəm, Zəfər həftəsinə başlayaq sizlə, buyurun. Çox sağ olun, çox təşəkkürümü bildirirəm. Təbii ki, biz bir neçə gündən sonra Zəfər bayramımızı qeyd eləyəcəyik və bu zaman kəsi, bu tarixi Azərbaycan tarixində möhtəşəm illər, biz bu illərin həm şahidi, yəni bizim nə xoş bizə ki, bizim yaşadığımız bu zaman məhz bu zaman elə bir zaman oldu ki, bəli, biz zəfər qazandıq, qalibiyyətimizi əldə etdik və əzəli torpaqlarımızı, Qarabağ torpaqlarımızı işğaldan azad etdik. Və burada təbii ki, bir çox emosiyalar bir-birinə qarışır. Sevinç və kədər. Bu emosiyalar paralel gedir. Kədər ona görə ki, torpaqlarımızın azad olunmasında bizim müzəffər ordumuzun cəsur əskərləri təbii ki, vətən uğrunda şəhid oldu və şəhidlik zirvəsinə ucaldılar və bu böyük bir şəhadətdir və təbii ki, şəhid analarımıza biz hər zaman nəinki minnətdarlığımızı bilirsiniz, bu sözü hələ bəlkə də bu söz hələ icad olunmayıb ki, biz o hisslərimizi necə ifadə edə bilək. Biz dəfələrcə sahibkar qadınlar ictimai birliyi olaraq tədbirlərdə iştirak edirik. Yəni, bu zaman kəsiyində çox tədbirlərdə iştirak etmişik, görüşlərdə iştirak etmiş şəhid analarımızla hər zaman görüşürük. Şəhid uşaqları üçün, evladları üçün, onlar vətən evladlarıdır, onlara biz belə deyə bilərik, onlar hamımızın əzizimizdir, onlarla görüşürük və istər-istəməz, bəli, onları görəndə üzlərindəki qədər və hüzün evlad itkisi böyük bir çətin bir an məqamdır, amma bir qürur hissi də var onların gözündə. Hamısı bir mənalı olaraq deyirlər, vətən sağ olsun və onlara biz ancaq və ancaq indi səbir diləyə bilərik, amma mən əminəm və bu elə də var, elə də olacaq. Bizim şəhidlərimiz hər zaman bizim qəlbimizdə, biz onları hər zaman xatırlayacaq, hər zaman hörmət və ehtiramla xatırlayacaq. Düşünəm ki, həm indiki nəsil, həm sonraki nəsil və təbii ki, bu gözəl bir mövzunu, Qarabağ mövzusunu incəsənətdə əks etdirməyi düşünürəm ki, bütün incəsənət növlərinin nümayəndələri üçün vacib oldu. Musiqi, teatr, kino və təbii ki, mənim təmsil etdiyim incəsənət növü dəbdir, modadır və mən də bu incəsənət növü ilə burada təbii ki, kolleksiyanın bir hissəsidir. Mən də bu mövzunu gördüyüm kimi əks etdirdim. Xarı Bülbül çiçəyinin printini libasda təqdim etdim. Şuşa qeymi, bir də təbii ki, üç rəngli, ay ulduzlu
bayrağımızın geyimdə əks olunması. Bilirsiniz, bu kolleksiyaları mən nümayiş eləyəndə, təbii ki, kolleksiyanın nümayişində müxtəlif yaş kateqoriyalı insanlar gəlir. İndi bilirsiniz, o qədər maraq var bu istiqamətə. Gənclər gəlir, az yaşlılar gəlir, harici ölkələrin nümayəndələri gəlir, səfirliklərin nümayəndələri gəlir və kolleksiya vasitəsilə də bu mövzunu görəndə Qarabağ mövzusunu çox maraqla izləyirlər və istər-istəməz bu onu göstərir ki, biz hamımız bir mənalı olaraq bu mövzunu hər zaman aktual tutmalıyıq və hər birimiz öz cəbhəmizin əsgəri olmağı layiqli bacarmalıyıq. Bəli, bəli. Sizin kimi. Təbii ki, təkcə mən deyil. Mən nəyə qeyd eləmək istəyərdim? İnsanların hamısı çalışır. Siz xatırlayırsınız, əgər 2020-ci ildə 44 günlük müharibə gedişatında hələ əsgərlərimizin heç nə ehtiyacı yox idi. Amma həmin o əsgərlərin gedişini görən, əsgərlərin motivasiyasını qaldırmaq üçün biri su təklif edirdi onlara, biri almalar, yeşillərlə, biri bulkalar göndərirdi. Yəni, hər kəs, hətta çörəkçi xanımlar belə əllərindən nə gəlirdisə öz sahələrində bişirib göndərirdilər. Düzdür, o əsgərlərin ehtiyacı olmasa belə, yenə də motivasiya xarakterli. Bu xüsusda mən deyirəm ki, həqiqətən də mən teleaparacı kimi öz cəbhəmin əsgəri olmalıyam və doğru düzgün informasiyaları hətta xatırlayıram ki, 44 günlük müharibə dönəmində hər gün səhər tezən, səhər saat 8-dən 12-yə qədər canlı efir aparacısı idim və xatırlayıram ki, həqiqətən də onda ancaq bizim istinad elədiyimiz tweet hesabları var idi. Prezidentimizin tweetlərini çatdırırdıq izləyicilərə ki, həqiqətən də ancaq rəsmi və düzgün informasiyaları olduğu kimi çatdırmaq bu artıq mənim öz vəzifə öhdəliyimdir. Və sizin də həqiqətən də məsələ ola bilər ki, rəssam, dizaynerlər, yəni həmkarlarınız. Amma həmkarlarınız heç də bu cür gözəl əsərlər yaradıb, Şuşanı bu cür sevdirmək və yaxud da Xarı bülbülü bu cür gözəl obrazı təqdim eləməyi də hər kəs bacarmır. Düşünürəm ki, Zəmuxam, yəqin ki, bu mövzuda mənə haqq verərsiniz ki, həqiqətən də hər birimiz öz çalışdığımız işin sevəni olsaq, doğru düzgün şəkildə vətənə daş olmağı bacarsaq, daha da gözəl, daha da firavançılıq olar. Bu xüsusda mən istəyirəm qeyd edeyim ki, Qarabağımızda yenidən qurma işləri çox sürətli formada davam edir və burada sözsüz ki, sahibkar qadınlar ictimai birliyinin də rolu müstəsnadır. Sahibkar qadınların Qarabağımızda nə kimi işləri, nə kimi yenilikləri var? Günah xanım, siz buyurursunuz, demək olar ki, müharibə devrində analarımız, bacılarımız öz qardaşlarını, evlatlarını gülə-gülə yola salırdılar. Arxasından su atırdılar. Bu, heç bir millətdə belə bir evladını müharibəyə göndərsin, belə bir insanlar heç bir yerdə yoxdur, heç bir ölkədə. Yəni, bizim millətimizin, xalqımızın birgə olmağı, birlikdə olmaları bizim üçün demək olar ki, heç kimdə olmayan bir cəsarət, qeyrətdir. Bizim evimiz hərbi hissəyə yaxın yerdir. Mən hər yerdə deyirəm, hər zaman tüm verilişlərdən onu qeyd edirəm ki, analar evlatlarını özləri gətirib yola salırdılar. Arxasından su atırdılar. Gülə-gülə, çantalarını yemək qoyurdular. Yəni, insan var, könüllü gedir, insan var, arxasını itələyirsən, yenə getmir. Bizim xalqımız belə qeyrətli xalqdır, belə vətənpərvər, elini, obasını, torpağını sevən insanlardır. Və ona görə də biz sözümüzün əvvəlində də, sonunda da onu qeyd edirik. Düz qeyd elədiniz, deməli, sahibkar qadınların Şuşaya gedişi, biz iki dəfə Fəxriyə xanımla birlikdə sahibkar qadınların böyük bir heyətdə Şuşaya getmək və hansı işi görə bilərlər, hansı iş bunlara uyğundur, o nöqtəyi nəzərdən dövlət səviyyəsində icazəsini aldıq və dövlət bizi maliyyələşdirdi, demək olur, maşını da verdi, nümayəndə də verdi, getdik. Və orada o qadınlarımızın necə həvəslə, hansı iş görəcəklərini özləri qeyd elədilər, dövlət səviyyəsində hərə öz sahəsini seçdi və sonda biz getdik Cıdır düzünə, yenə də hər bir zaman deyirəm, Cıdır düzündə bizim xanımlar oynamağa başladılar. Ən birinci oynamağa başlayan xanımın həm yoldaşı, həm qardaşı Şuşada şəhid olmuşdu. Siz inanın ki, bir göz ağlayırdı, bir gözü gülürdü. Hər kəs qoşuldu oyuna. Amma mən deyərdim ki, şəhid anaları, şəhid bacıları, şəhid xanımları sahibkar olanlardan gedir söhbət. Orada oynaya-oynaya ağlayırdılar.
deyir, biz bu günləri, bax, bugünkü gün üçün bizim evlatlarımız, oğlumuz, qardaşımız gəldi ki, siz, biz burada azad yaşayaq, sərbəst gəzək. Deyir, mənim oğlum dedi ki, mama, mən gedirəm, sən narahat olma. Cıdır düzündə oynayarsız, sərbəst. O zaman məni xatırlayarsınız. Heç deyir, ölüm gözləmirdik. Amma bu söz mənim qulağımda hər zaman səslənir ki, mən bugün, mənə təşəkkür elədi ki, nə yaxşı bizi gətirdiniz bura, nə yaxşı təşkil elədiniz, gətirdiniz deyəndə biraz böyük çıxır. Dövlət səviyyəsində, dövlətin dəstəyi ilə biz ora getmişdik. Və o zaman insanların seçəcəyi yerlər oldu. Həqiqətən xanımızın biri orada kiçik bir otel tikməyə nəzər aldı, biri bir peşə məktəb açmağı və belə-belə xeylaq demək olar ki, qadınlarımız öz iş görməklərini reallaşdırdılar. Hal-hazırda çalışırlar. Hər bir sahədə insan öz bildiyi sahədə ölkənin inkişafına dəstək verir. Əlbəttə. Və eləcə də sahibkar qadınlar. Bəli. İlk öncə sahibkar qadın deyəndə Günar xanım deyir, elə bilirdilər ki, sahibkar qadın ancaq kənddə kənd təsarifatı ilə, heyvandarlıqla, tərəvəçiliyi də məşğul olurlar. Elə bir sahə qalıbmı ki, xanımlar orada olmasın? 1996-cı ildə belə bir görüş oldu qadın komitəsində. Və gördüm, çıxış eləyənlər, mən o vaxt uca sahibkar idim və demək olar ki, öz imzamı qoymuş sahibkar idim 96-cı ildə. Mən baxdım ki, hər kəs elə kənd təsarifatından danışır, heç sahibkar hansı fəaliyyətdədir, yoxdur, onu qeyd eləyən yoxdur, deyən yoxdur. Allah rəhmət eləsin, Allah Zəhrə Qulyovaydı. Dedim, Zəhrə xanım, icazə verin, mən də bir kəlmə söz deyim. Dedi, buyur qızım, mən çox istəyirdi. Dedi, buyur, buyur qızım. Deyirəm, bax, mən səhərdən dinləyirəm, heç kim başqa fəaliyyətlərin növündən danışmır. Heç kim demir ki, bu xanım hansısa məktəbin, peşə məktəbinin rəhbəridir, hansı xanım isə başqa bir fəaliyyət növləri var. Dedi, nəzərdə hilə tutulubdur bizdə. Dedim, xeyr, mənim yanımda oturan qadının biri özəl bank müdiridir. Bu yanımda oturan özəl mebel fabrikinin müdiridir. Belə söyləyə-söyləyə gedəndə o zaman demək olar ki, Fəxriyə xanım, o vaxtda Fatma xanım Abdullayeva da oradaydı, o da söylədi ki, bəs doğrudan dürlər də var bizdə. Yəni, o zaman helə qeyd olunurdu. Başlanğıc idi, o zaman təməli. O zaman, indi Zinfir xanım, biz tamaşaçılarımıza da məlumatı çatdıraq ki, o zaman siz hansı zamandan danışırsınız? 96-cı, 20-ci əsrin axılları. 98, 99, hətta ondan da əvvəl. Hələ hənsifdəsin. Bəli, bəli. Amma Fəxriyə xanım, indi maşallah olsun, Allah dövlətimizi necə deyərlər, var eləsin. Bugün sahibkar, nəinki qadın, kişilər də birlikdə sahibkarlar o qədər dəstək verilibdir ki, o qədər sərəncamlar qəbul olunubdur ki, indi ən böyük sahibkarlar isə xanımlardır. Mən bunu tam səmimi deyirəm. Bir nüansı istəyirəm, çatdırım ki, keçən ayın 19-u səhv eləmirəmsə, bir qurultay təşkil olundu. Azərbaycan sahibkar qadınlarının 6-cı qurultayı, hər ikinizə o qurultayda gördük. Bu, bəli, icazə versəz mənə məlumat verim bu haqda. Təbii ki, ölkəmizin ictimai istiqamətində bu çox önəmli bir tədbir idi. Azərbaycan qadınlarının 6-cı qurultayı, bu qurultay 5 ildən bir toplanır və orada nümayəndələr seçilir bütün ölkədən və təbii ki, nümayəndə olmaq üçün sən mütləq qaydada öz icra etdiyin peşədə, öz göstərdiyin fəaliyyət növündə uğurlar qazanmalısan. Deməli, bütün ölkəmizdən, maşallah, çox uğurlu, çox istedadlı, bacarıqlı xanımlar nümayəndə seçilmişdir. Və təbii ki, bu qurultayda iştirak eləmək və qurultay iştirakçılarına mənim kolleksiyam təqdim oldu, Qarabağ Şahzadəsi. Qarabağ Şahzadəsi. Parfum kolleksiyamız. Geyim kolleksiyam. Geyim kolleksiyamız. Geyim kolleksiyam, bəli. Xanımlara təqdim olundu, təbii ki, bədii proqramda. Və bu da onun ifadəsidir ki, bəli, bizim ölkəmizdə Azərbaycan xanımları bugün müxtəlif peşələrin sahibləridir və çox gözəl və çox dəyərli nəticələr göstərilir. Yəni, cəmiyyətimiz üçün çox faydalı işlər görürlər və təbii ki, bunu bugün bunun göstəricisi ona söykənir ki, bizim tarixən Azərbaycan xanımları, Azərbaycan
tarixində önəmli yer tutublar və önəmli işlər görüblər və daha əvvəl burada xan qızı Xurşudbanu Natavan xanımın siz söylədiniz ki ona həsr olunmuş, bəli, həsr olunmuş film, sənədli film əsiyyə gəldi və təbii ki burada Zemfira xanım Ağayevanın da dəstəyi çox idi o baxımdan ki həm filmin ərsiyə gəlməsi üçün dəstək lazımdır, həm də ki yəni ki sahibkar xanımlar İctimai Birliyin, həm də ki bizim Şuşada mütləq qaydada mənim çəkilişim olmalı idi və elə biz bu Zemfira xanımın təşkil etdiyi tədbirə sahibkar qadınlar İctimai Birliyi olaraq tədbirə yollananda Şuşaya mən elə o günü artıq son məqamlar idi ki, sadəcə Şuşaya getməyimizi gözləyirdi, film tamamlanmalı idi və bu dekabr ayına təsadüf etdi. Dekabr ayın 10-u idi, indiyə qədər yadımdadır. -4 dərəcə var idi, -4 soyuq idi, qar idi, amma heç nəyə baxmayaraq, heç nəyə nəzərə almayaraq, yəni nə soyuğu, nə hava şəraiti, nə çətinliyi. Bu çəkişlərin hamısı -4-də başladı. Bəli, mən tədbirimiz bitər-bitməz, toplantımız, mən geyimi, libasımı dəyişdim. Libasımı dəyişdim və yollandım. Tədbirimiz Qarabağ otelində baş tuturduq. Yollandım oradan xan qızı Xurşudbanu Natavan xanımın. Çox təəssüflər olsun ki, mənfur düşmanlarımız tərəfindən bax bu hala gətirilmiş öz evinə və orada biz çəkilişlər apardıq. Və film göstərilən hər zaman müxtəlif tədbirlərdə, müxtəlif ictimai birliklərdə, müxtəlif kolleksivlərdə bu film göstəriləndə mən düşünürəm ki, bu da çox faydalı və vacib iş idi. Ona görə ki, xan qızı Xurşudbanu Natavan Azərbaycan olaraq, Qarabağ xanlığının şahzadəsi olaraq və çox istedadlı şairə, rəssam, xeyriyə çıxandım, Şuşaya su çəkdirən xanım, onun nümunəsi bütün Azərbaycan xanımları üçün bir örnəkdir və o tarixi bilmək, onun həyat yaradıcılığının dönəmlərini bilmək film vasitəsilə, bu da çox düşünürəm ki, maraqlı bir iş idi, yaradıcı bir iş idi və bu, onu da gedirəmizsə, bu film ancaq xanımların dəstəyi ilə ərsiyə gəldi. Yəni, bu filmin ərsiyə gəlməsində xanımlar çox sağ olsun, mənə dəstək oldular. Qadın birliyi, necə deyərlər. Fəxrə xanım eyni zamanda sahibkar qadınlıqla həmsədirdir. Yəni, mənlə bərabər yox. Çiyin-çiyinə çalışırsınız. Və inanın ki, orada o qarın arasında dedik ki, haradadır Fəxrə xanım? Dedilər ki, xan qızı Natavan evində arxa planda qar və qarşıda necə ora gedib çıxmaq. Hər kəs dedi, getməyin. Bir hadisə baş verər, ola bilər. Məsələ, mina ola bilər, amma yenə də getdi. Amma mən deyərdim, o da o gözəl bir çəkiliş alındı, bir gözəl, düz həyatına risk elədi, getdi. Amma mən deyərdim ki, çox gözəl bir film alındı. Həqiqətən, elə həmin o gözəl film alındığı üçün bütün televiziyalardan xahişlər gəlirdi. Fəxriyə xanımı xatırlayıram ki, MTV Azərbaycandan da çox böyük xahiş oldu ki, o filmi bizə də verin, biz də yayımlayaq. Mən çox təşəkkürümü bilirəm bu məqamda MTV telekanalına xan qızı Xurşudbanu Natavan filmini xüsusi günlərdə yayıma, yəni proqrama daxil edirlər, göstərirlər və aldığım rəylərə görə, yəni MTV telekanalının tamaşaçıların böyük marağına səbəb olubdur və mənə deyilər ki, Fəxriyə xanım, maraq olanda biz yenidən onu proqrama salırıq və yayımlayırıq. Bu mənim üçün çox xoşdur, mən bununla görə çox sevinirəm və MTV telekanalına təşəkkürümü bildirirəm və bir daha da televiziya işçilərinin bugün bayramıdır. Bəlkə indi qoşulan həmkarlarımız efirə qoşulan, yəni indi bizə baxan, yəni bu böyük bir media, deyim ki, ailəsinə, media ailəsinə mən buradan salamlarımı göndərirəm, təşəkkürlərimizi bildiririk və hər zaman media bu prosesdə özünü elə mükəmməl göstərdi Azərbaycan mediyası, biz onu da qeyd eləməliyik. Elə mükəmməl göstərdi ki, yəni ki, biz
Hərbçilərlə paralel olaraq. Bəli. Onlar da müharibədə iştirak edirlər. Mən düşünürəm ki, bu bayram media işçiləri üçün də xüsusi bir bayramdır. Bu böyüşü görən hər kəsə təbii ki, biz bir vətəndaş olaraq, tamaşaçı olaraq təşəkkürümüzü bildiririk. Tarix xanım, eyni zamanda mən sizə deyim, biz 2 il bundan qabaq, təxminən, bugünkü gün media işçiləri və sahibkar qadınlarla görüş keçirdik. O da Fəxriyyə xanımın təklifi idi. Bəli. Qadınlarımız, media işçilərinin çoxu, bir neçəsi o görüşdən sonra sahibkarlıq fəaliyyətinə başladı. Aynı gözəl. Baxın, mən elə arxa fon olaraq görüntülərdən görür bizim dəyərli izləyəcəyimiz. Sizin geyim kolleksiyanızın bir hissəsi hal-hazırda bizim studiyamızı gözəlləşdirir, bəzəyir, gözümüzü, könlümüzü xoş edir, necə deyərlər. Bu xüsusda məsələn Fəxriyyə xanım, sizdən bu haqda da elə sizi görmüşkən bu sualı sizə səsləndirim. Hansı ki, günümüzdə ümumiyyətlə bu sahədə müxtəlif formatlı tədbirlər həyata keçirilir və sözsüz ki, nüfuzlu təşkilatçılıq olan tədbirlərdə siz də görürük. Bəzi seçilmiş tədbirlərə dəvətlər çox olsa da siz seçirsiniz və ən nüfuzlu, ən sambalı tədbirlərə qatılırsınız sözsüz ki, bu xüsusda istəyirəm sizdən soruşum ki, ümumiyyətlə bu sahədə peşəkar olaraq, illərin təcrübəsinə dayanan bir mütəxəssisimiz olaraq bu tədbirləri dəyərləndirirsiniz və ümumiyyətlə Azərbaycanımızda moda sərgisi hansı səviyyədədir? Mən belə deyərdim, bugün təbii ki, həm biz bir çox mövzuları indi əhatələndiririk. Çoxdan sizi görmürük, suallarımız çoxdur. Amma qadın sahibkarlığı mövzusu baxımından gözəllik və dəb industriyası sektoru məncə elə xanımlar üçün ən uyğun bir istiqamətdir. Bax, o istiqamətdə xanımlarımız özünü çox gözəl göstərə bilər. Ona görə ki, tələbat var. Həm geyim istehsalına. Çox maraq var. Maraq var. Həm geyim istehsalına. Həm dərzili, tikiş, moda, aksesuarların yaradılması, rəsim əsərlərinin, rəsim, dizayn. Mən görürüm ki, harada oluram, görürüm ki, bu sektora xanımlar tərəfindən maraq var və belə demək olar ki, bəlkə də burada haradasa bir tarazlıq, bərabərlik biraz pozulubdur və xanımlar o sahəni belə demək olar ki, daha çox keçiblər. Zəbd eləyiblər. Bu, yaxşı mənada o sözü mən istifadə elədim. Ona görə ki, bu sektor nə qədər inkişaf eləsə, o qədər də bizim xanımlar, bəli, tələbat var, inkişaf eləsə, o qədər daha çox xanımlar iş yerləri ilə təmin olunacaqlar. Öz kiçik, orta, bəlkə də böyük bizneslərinin sahibləri olacaqlar. Yəni, iş yerləri açacaqlar, iş yerlərinə digər xanımları cəlb edəcəklər və beləliklə, hansısa bir maddi imkanları əldə edəcəklər və o maddi imkanları düzdür mü, Zəhrə xanım, əldə etdikcə öz ailələrinə kömək edəcəklər, xeyriyyə tədbirlərində iştirak edir, daha çox xeyriyyəçiliyinə məşğul olacaqlar, daha çox sosial layihələrdən də bizi çox keçirtmişik, birləşib. Bəli, bir qurum kimi, Zinfir xanım, icazə versəz, elə mən sözü sizə verim ki, siz də bir neçə sosial layihələrimizdən məlumat verəsiniz. Baxın, Zeyma xanım, elə bu xüsusda bu sualı səsləndirmək istəyirəm ki, sahibkarlıqla məşğul olmaq istəyən, özündə güc, təhsilli, savadlı, amma özündə o gücü tapa bilməyən xanımlar var ki, o güc içində də onu sanki ortaya qoya bilmir, risk eləyə bilmir. Xanımlarımız çoxdur bu xüsusda. Baxın, həmin o xanımların nə kimi tövsiyələriniz var? Gülmə xanım, demək olar ki, sahibkar olmaq üçün birinci insan daxilindən gəlməlidir ki, mən nəsə bir şey eləmək istəyirəm, nə isə də. Və peşə kursu keçmiş xanımlar var ki, çox güzəl potensiallı xanımlardır. O nə isə də bilməlidir ki, deməlidir, mən bu sahəni edərəm, hamdan yaxşı edərəm, bunu mən bacararam. Bu, elə bilin ki, işin yarısını görmüş kimi bir-birin. İnanmaq işin yarısını görmüşdür. Belə bir xanımlarımız var. Birisi, mən də Qızıl Əllər təhsil müəssisəsinin rəhbəriyəm və eyni zamanda bizdə peşə kurslarıdır. Peşə kursunu bitirən qızların demək olar ki, 80%-i sahibkarlığa cəlb olunur. Öz könüllü olaraqdan, öz bildiyi sahə üzrə o sahəni seçirlər və biz onları təlim keçirik. Təlimdə bunlara ən çox nəyə ehtiyacı var? Bunların öz hüquqi biliyinin, iqtisadi biliyinin az olmasıdır. Mən hər zaman deyirəm ki, sahibkarın gözəl qabiliyyəti var xanımın. Amma bu sahədə biraz, necə deyərlər,
boşluq var yəqin ki. Boşluq var. Bəli. Elə bir boşluqdur ki, adi bir təlimlə keçən bir boşluqdur. Aha, və bir də qeyri-formal fəaliyyət göstərən sahibkar xanımlar var ki, o yolu bilmədiyinə görə qeyri-formal fəaliyyət göstərir. Yəni, dövlətdən... Bax, o yolu da məhz elə sahibkar qadınlaşdırmalar birliyində siz istiqamətləndirirsiniz təlimləriniz sayəsində. Bəli, günahım, ona təlim keçirik. Biz yəni peşə kursunu bitirənlər, bax, məsələ, bu illəri 200-dən çox xanım peşə kursunu qutarıb. Ən çox ehtiyac nəyədir? Fəxriyyə xanım qeyd elədi ki, dərziliyə. İnsanlar o qədər ehtiyac var dərziyə. Amma dərzinin biz peşə kursunu yetişdirib çatdıra bilmir, o da ehtiyac çoxdur. Yəni, bu insanların gözəllik industriyası deyir də, Fəxriyyə xanım. Bax, o bu dəqiqə hal-hazırda ehtiyac olan bir sahədir. Şirniyyatçılıqdır, dərzilikdir, nə bilim, saç ustasıdır, gözəllik mərkəzləridir. Kiçik, yalnız sıfırdan başlayan kiçik sahibkarlıq fəaliyyəti ilə yetişən bir xanımlar get-gedə böyük imzalar atırlar. Elə böyük bir şirkət açırlar ki, o sıfırdan başladıqları daha da böyük inkişafa doğru gedir. Zeyfirə xanım, məncə gələn dəfə bu qədər uzun fəsilə verməyə. Çünki biz sizin üçün həm çox darıxmışdıq, həm izləyicilərimizin çox sualları var, həm vaxt haradan keçir məhvələ fərqinə varmadım həqiqətən də. Yəni, bu 40 dəqiqə, 5 dəqiqə necə tez sürətli keçdi fərqinə belə varmadım. Həmin xanımlara motivasiya xarakterli bir mesaj ötürməyinizi istəsək, Fəxriyyə xanım. Hansı ki, təhsili, savadı, hər bir şey, hətta diplomlu xanımlar var ki, özlərində o özgüvəni hiss eləmirlər. Onlara bir mesaj ötürməyinizi istəsək, nələri vurğulayaq? Təbii ki, çox böyük məmniyyətlə təşəkkürümüzü bildiririk ki, bax, belə bir gözəl həftədə, gözəl bir gündə bizi dəvət elədik. Böyük bir şərəf. Bu mövzu çox aktualdır. O baxımdan ki, cəmiyyətimizin yarısı xanımlardır. Yarısı bəylərdir, yarısı xanımlardır. Bu, böyük bir potensialdır. Və təbii ki, Zinfir xanım da təhsil sektorunu təmsil eləyir. Mən də Mədəniyyət və Cəsənət Universitetində illərcə pedagoji fəaliyyətlə məşğulum. Qadının peşəsinə, kişi peşəsinə bölünmür. Peşələr hər kəs üçün eynidir. Və insan istənilən insan artıq deyirəm, istənilən peşəni seçə bilər. İstənilən işi görə bilər, onun istedadı, qabiliyyəti, bacarığı varsa. Və çalışmaq lazımdır ki, bu həyatı həm mənalı yaşamaq lazımdır, həm təkcə biz həmişə, hər zaman fikirləşməliyik ki, mənə nə edildi, onu düşünməməliyik, bəs mən nə edə bilərəm? Lap belə öz ailəmizdən başlayaq, öz ailəmin üzvləri üçün nə edə bilərəm? Ailədən başlayır, keçir cəmiyyətə, cəmiyyətdən də sonra ölkəyə. Yəni, mən öz ölkəm üçün nə edə bilərəm? O zəhməti verməliyik ki, qarşılığını görək. Ona görə xanımlar bu istiqamətdə çalışsınlar ki, qabiliyyət bacarıqlarını, potensialını, istedadını göstərə bilsinlər. Göstərməklə də düşünürəm ki, faydalı bir iş görərlər və tarixi boyunca, yəni tarixin bir çox məqamlarını, səhifələrini biz vəraqlasaq, elə Xan Qızıl Qurtbanın Ataman xanım nümunə olaraq biz görəcək ki, Azərbaycan xanımı böyük işlərə qadirdir. Eynən. Çox təşəkkür edirəm sizə. Aycan, buyurun Zeymo xanım, buyurun Zeymo xanım. Və Xan Qızıl Ataman xanım zamanəsinin sahibkar xanımıydı. Zamanəsinin. Biz orada qeyd eləmişdik onu, Fəxriyyə xanım da məndə ki, zamanənin ilk sahibkar xanımı elə Xan Qızıl Ataman idi. Elə onun davamışlarıyıq biz də. Sözsüz ki, bayaq mən sizin təqdimatınızda səsləndirərkən nümunəvi xanımlar sözünü əbəs elə demədim. Həqiqətən də hər biriniz bizim üçün nümunəsiniz. Yəni, gənc nəsillər üçün, yeni fəaliyyətə başlanmış xanımlar üçün hər biriniz nümunəsiniz ki, həqiqətən də xanım deyilərkən zərif bir məxluq göz önünə gəlir, zərif bir varlıq göz önünə gəlir. Amma düşünürəm ki, zərif bir o qədər də güclü xanımları xəqiqətən də hər birimiz. Çox təşəkkür edirəm sizə, minnətdaram. Əminəm ki, ən az mənim qədər izləyicilərimiz də böyük bir zövq aldılar və Zəfər həftəsinə məhz elə nümunəvi xanımlarla başladıq, güclü və öz sahələrində zərif olmaqlarına yanaşı, zərif çiyinlərinə çox böyük məsuliyyətləri götürə biləcək bir xanımlarımız var idi studiyamızdakı, hansı ki, qeyd eləmək istəyirəm, Sahibkar Qadınlar İctimai Birliyinin sədri və qeyd eləmək istəyirəm ki, Prezident tərəfindən layiq görülmüş tərəqqi medalı və əmək ordeni laureatı, nüfuzlu sahibkar Zeynfira xanım Ağayeva və dəyərli əməkdar incəsənət xadimimiz, docent, rəssam, modelyer Fəxriyyə xanım Xələfova ilə çox-çox maraqlı bir yarım hissənin sonuna doğru gəldik. Hər ikinizə minnətdarıq qızıldan dələ zamanınızdan ayırdığınız üçün və çox qısa bir fasiləyə keçirik. Fasiləmizdən dərhal sonra kommunikasiya bacarıqlarını necə inkişaf elətdirməliyik, bu haqda danışacağıq. İzləmədə qalın.
Aynure Qayımbəyova ingilis dili müəllimi kimi fəaliyyətə başlamış və 10 ildən çox davam edən pedaqoji təcrübəyə yerlənmişdi. Müxtəlif illərdə nüfuzlu özəl şirkətlərdə xidmət və inzibati dəstək mütəxəssisi sahələrində də çalışmışdı. Natiqli diksə təlimçisi və nitqin psixoloji xüsusiyyətlərini mənimsəmək məqsədi ilə bir neçə beynəlxalq və yerli konfrans seminarlarda iştirak etmiş, müvafiq təlimlər almışdı. Aynure Qayımbəyova hal-hazırda natiqli və diksə təlimçisi kimi fəaliyyət göstərməklə qrup, fərdi və onlayn şəkildə təlimlər keçir. Qısa fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edirik. Programımızın ikinci yarım hissəsi ən az birinci qədər çox maraqlı və əhatə olacaq ki, cinsi ayrı seçkiliyi eləmədən və yaş qruplarına bölmədən hər biriniz ekran qarşısına yaxın eləşməyinizi xahiş edir. Çünki biz bugün insan üçün ən vacib belə deyək, kommunikasiya bacarığı olan nitqimizdən danışacaq. Nitq insan üçün ən vacib psixi funksiyalarımızdan biri olmaqla sosial əlaqələr yaratmaqda yanaşır, həm də idrak fəaliyyətini inkişaf elətdirir ki, səlis, təsirli və qüsursuz danışmaq şəxsin ailə daxili ünsiyyətini siyasi, ictimai, elmi və rəsmi terminlərində danışıq və formalaşdırır. Bu xüsusda diksiya, təqdimat və bədən dili ön plana çıxmaqla qüsursuz bir nitq yaradır ki, yaxşı danışıq, nitq və sözsüz ki, dediyimiz kimi nitq formalaşdırılması bacarığı özü bir sənətdir və əslində nitqimiz psixoloji xüsusiyyətləri var ki, onlar haqqında bugün ətraflı danışacağıq. Nitqimizlə bağlı doğru bildiyimiz yanlışlar, hansı nələri bilməyimiz vacibdir və sözsüz ki, istər ailə daxili münasibətdə, istər dostlarımızla, istər də iş mühitində necə danışmalıyıq bu haqda sözsüz ki bizim dəyərli mütəxəssisimiz diksiya və natiqlik təlimçisi Aynura xanım Qayımbəyova ətraflı məlumatlandıracaq. Xoş gəlmisiniz Aynura xanım. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Sağ olun. Bir natiqlə danışmaq düşünürəm bir aparıcı üçün çox məsuliyyətlidir. Hansı ki sözləri seçmək daha birə beş ehtiyat tələb edəcək sözsüz ki. Öncə də istəyərdim ki öz məşğul olduğunuz sahələ bağlı izləyicilərə məlumat verərsiniz ki, diksiya və natiqlik təlimçisi ümumiyyətlə kimdir, kimə deyilir? Diksiya və natiqlik təlimçisi Azərbaycan dili ədəbiyyat müəlliməsi deyil. Aha. Bu sadəcə orfepik qaydalara uyğun olaraq və sözləri mən həmişə deyirəm ki, natiqlik odur ki, nə dediyin yox, necə dediyin çox vacib məqamdır. Hı-hı. Yəni, sözləri necə deyirik, pauzanı harada qoyuruq, səs tonumuzu necə veririk və dediyimiz sözün hansı tonda deyilməsi, laqeyd tonda mı, yoxsa daha pozitiv tonda mı, nikbin tonda mı, bədbin tonda mı? Yəni, eyni bir sözü bir neçə formada deyə bilirik ki, bu da sırf diksiya və natiqlik təliminin bir hissəsini təşkil edir. Çünki bəzən yaxınlaşanda bizdə məqamlar çox olur ki, deyirik ki, cümləni əgər neqativdən başlayırıqsa, ona görə o deməkdir ki, cavabın çox güman ki, neqativ olacaq. Ona görə nə dediyimiz çox vacibdir. Elə insanlar var ki, həqiqətən də çox savadlı, çox biliklidirlər, çox oxuyurlar, çox öyrənirlər. Amma özlərini ifadə eləməyə bacarmırlar. Bu, əslində düşünürəm ki, bir insan üçün ən mənfi xüsusiyyətdir. Çünki oxuyursan, öyrənirsən, beynin doludur və həqiqətən də beynində bir kitabxana yaratmışsan, amma onları heç bir formada sən çatdıra bilmirsən insanlara, qarşındakı insanlara və yaxud da işində onu tətbiq edə bilmirsən. Bu xüsusda istəyirəm, sizlərə müraciət edən insanların hansı qrup şəxslərdən ibarət olduğunu təxmin öyrənim. Yəni, varmı elə bir kontingent ki, sırf onlar üçün çalışırsınız, yoxsa burada hər hansı bir cinsi və yaxud da sosial statuslu insanlar fərq eləmir? Yox, Gülnar xanım, bu diksiya yəni, və natiqliklə bağlı dərslərə. Sırf yeni yetməlik dövründən başlayaraq, baxın, uşaq yaşlarında biz heç nədən utanmırıq. Və 8-9 yaşına qədər biz istədiyimiz mühitdə, istədiyimiz sözü deyə bilirik. Məqam gəlir çatır 11 yaşdan sonra biz artıq çəkinməyə başlayırıq. Harada nəyi demək olar, harada nəyi demək olmaz, yox ayıbdır, utandım. Və bu yaşdan başlayaraq artıq əgər yeni yetmələrdə, nitqində bu və ya digər hansısa problem yaranırsa, hətta mən istədiyim ki, bu breketlə belə bağlı ola bilir ki, uşaqlar ağızlarını yaxşı aça bilmirlər və müddət keçir ki, onlar breketi çıxardırlar, amma yenə də həmin vərdiş qalır onlarda ki, ağızlarını yaxşı aça bilmirlər. Və yeni yetməlikdən sırf mənim yaşımdan da böyük tələbələr belə müraciət edirlər ki, həm onlayn, həm də canlı təlimlər həyata keçiririk ki, yəni, nitqi ilə bağlı istənilən insan müraciət edə bilər. Düzdür, az yaşlıların da valideynləri bəzən müraciət edirlər ki, uşaqlarla bağlı. Bəzi halda loqopedlə yanlış da sala bilərlər. Bəli, bəli. Belə məqamlarda olur ki, bəli, sırf nitqində hansısa bir fizioloji, bəli, diksiya və natiqlik təlimçisi fizioloji məqamları aradan qaldırır. Amma hansı məqamları? Dil tənbəlliyi, dodaq tənbəlliyi, çənə tənbəlliyi, artikulyasiya passivliyi, məsələn, mən danışıramsa, mənim
ağzım o dərəcədə passivdir ki, sözüm başa düşülmür. Məsələn, bu da, salam necəsən? Bu şəkildə, bəli, yəni çox monoton səslənir və ətrafımızdakılar bizi anlamaya bilirlər. O səbəbdən xüsusi artikulyar məşqlər var ki, bunların əsasında biz artikulyasiyanı aktivləşdiririk. Və ondan sonra da bəli, mərhələ-mərhələ artıq sırf psixoloji məqamlara qədər gedib çıxırıq. Əgər fiziyoloji məqamları aradan qaldırırıqsa, bundan sonra biz artıq psixoloji məqamlara gedib çıxa bilirik. Ümumiyyətlə, elə bir fəaliyyət sahəsi varmı ki, orada natiq olmaq, ümumiyyətlə, ünsiyyəti yüksək səviyyədə bacarmaq daha çox vacib hesab olunur? Səlis nitqə sahib olmaq. Düşünürəm ki, Gülnar xanım, hər bir sahədə bu vacibdir. Çünki insanı, belə bir atalar sözü də var ki, görünüşünə görə qarşılayıb, ağlına görə yola salır. Və kimsə düzgün danışmırsa və yaxud da özünü yaxşı ifadə edə bilmirsə, biz onun ağıl səviyyəsini necə ölçə bilərik? Heç cür. Hətta mən sizə deyim ki, son zamanlar müraciətlərin bir çoxu işə qəbul müsahibə prosesində uğursuzluq əldə edən insanlardır ki, onlar deyirlər ki, Anirə xanım, bu qədər gözəl çalışdığım yerlər olub, müvəffəqiyyətlərim olub, bu və ya digər sahələrdə çox uğurluyam, amma son iş yerimdə təəssüf ki, mən getdim, məni qəbul eləmədilər. Və buna da ruh düşkünlüyü yaranıb. Niyə? Çünki istədiklərimi, bacardıqlarımı, biliklərimi ortaya çıxarda bilmədim və bu səbəbdən də məni işə qəbul eləmədilər. Bayaq biz danışdıq uşaqlardakı yenilik problemlərindən, əslində yeniyetməli dövründə olan uşaqlarda da, daha sonra yeniyetmələrdə də özünü ifadə edə bilməmə çətinliyi olur. Bu xüsusda da istəyirəm suallarımızı cavablandırasınız ki, elə olduğu təqdirdə valideyn nə etməlidir? Adətən bunu hansısa oyun şəklində aradan qaldırmaq olar. Çünki bizim yeni yetmələrindən sırf sən hansısa təlimə gedəcəksən deyəndə uşaqlar düşünürlər ki, mən gedəcəm, orada məndən tələb eləyəcəklər, ev tapşırığı verəcəklər, istəmirəm və s. və ilaxır. Yəni, uşağın özünü ifadə edə bilməsi, hətta mən sizə deyim ki, belə psixoloji bir test var, deyir, övladınızın hansısa bir kafaya gedin və ona deyin ki, əlinə menyunu verin, icazə verin, seçsin. Əgər o özü seçim edəcəksə, o deməkdir ki, övladınız həyatda uğur qazana biləcək bir insan olacaq. Əgər o deyir ki, yox, ana və yaxud da ata, seçimi sən elə, mən bilmirəm, sən nəyi uyğun görsənsə, mən onu seçirəm. O deməkdir ki, biz övladlarımızı artıq çərçivələmişik. Təəssüf ki, belə bir hadisə də danışım ki, iki valideyn olur, onlar övladları ilə hər il bir rayona gedirlər. Və övladlarını orada qoyub geri qayıdırlar. Bir yay tətilində övladın artıq 11 yaşı olur, deyir ki, siz mənə aparmayın, mən artıq böyümüşəm, özüm gedəcəm. Onlar qatara gedəndə, artıq əyləşəndə uşaq çox israr edir və valideynlər icazə verir ki, bəli, oldu, sən özün ged. Ona icazə verirlər, uşaq qatara əyləşir. Əyləşməzdən əvvəl atası ona balaca bir kağız verir ki, bunu cibinə qoy. Birdən sıxıntı yaşayanda buna baxarsın. Və vaxt keçir, yol gedir, hava qaralır, uşaq başlayır sıxılmağa, görür ki, böyüklər ona qəribə baxışlarla baxır ki, bu uşaq niyə tək gedir. Və birdən yadına düşür ki, atası onun cibində kağız qoymuşdu. Açır kağızı oxuyur ki, oğlum, narahat olma, biz sonuncu vaqondayıq. Yəni, övladlarımıza azadlıq veririk, amma onların çərçivələrini qorumaqla. Yəni, əgər həmin anda valideyn ona o icazəni verməsəydi, o haradasa yetərsizlik hiss eləyəcəkdir ki, bəli, onlar mənə etibar eləmirlər, mən yetərincə güclü deyiləm və s. Bu məqamda, yəni, daha qəşək aydın olur. Əslində, mən bu nüansa toxunmaq istəyirəm ki, ümumiyyətlə, insan tiplərinə görə, çünki hər bir kəs individualdır və individual yanaşmaq tələbi olunur. İstər bioloji tərəfdən, istər psixoloji tərəfdən, istər də natiqliyi nitq tərəfindən. Bu xüsusə istəyirəm sizdən soruşum ki, insan tiplərinə görə mənimsəmə bacarığı fərqlidirmi? Təbii ki, fərqlidir. Hətta mən sizə deyim ki, xarici dil öyrənəndə belə fərqi yoxdur hansı sahədə biz yeni informasiya alırıq, insan tiplərini mütləq bilməliyik. Mənim birinci ixtisasım pedagoji olduğu üçün pedagogika ilə çox dərindən maraqlardım. Zaman keçdikcə, bu psixologiyanın daxilinə getdikcə, insan tiplərinə görə və bunların nə dərəcədə yaxın olmağını görürük. Baxın, əgər bir yeniyetmə müraciət eləyibsə, əsasən insanları 3 tipə bölürlər ki, bunlar audial, yəni qulaqla informasiyanı qəbul edənlər, vizual, görüntü onlar üçün vacib olan insanlar, işıqlığı sevənlər, görüntünü yaxşı görünən insanlar, görünməyi sevənlər və kinestetik insan tipləri var ki, toxunaraq hiss edirlər hər şeyi və onlarda hər şey tamam fərqlidir, onlar daha rahat olmağı sevirlər. Bu tip uşaqlara təsəvvür edin ki, bir müəllim, bir pedaqoq tamamilə vizualdır.
və o görüntüdə ondan on olmağı tələb eləyir. Hər şeyin qaydada olmağın bircə-bircə tələb eləyir. Uşaq isə kinestetikdir. Bunlar bir-birindən tamamilə fərqli insan tipləri olacaqlar və uşaq həmişə özündə bir yetərsizlik hiss eləyəcək ki, bəli, çünki müəllim ona deyəcək ki, yaxşı görün. Kinestetik insan tipi istəyir ki, rahat görünsün. Ona fərqi yoxdur, nə geyinir. Onun hövsələsi yoxdur, çox hövsələsiz bir insandır, bəli, səbirsizdir və hər bir informasiyanı çox özünə uyğun şəkildə qəbul eləməyi sevir. Amma audiallar dinləyərək, məsələn, ona görə insanların gələcəkdə tutduqları vəzifələr, onların audial insanlar yaxşı lingvistlər ola bilərlər, tərcüməçilər ola bilərlər, kinestetik insanlar əllə hiss etdikləri üçün onlardan daha yaxşı aşbazlar çıxır, onlar əllə nə isə hansısa əşyan, dulusçuluqla məşğul ola bilərlər. Liderlər isə vizual insanlardan yetişir, çünki vizualı birinci öndə saxlayırlar və bu insanlar ən çox diplomat, vəkil və s. bu sahələrdə çalışa bilərlər. Baxın, Anir xanım, düşünürəm ki, növbəti sualımı marketinglə məşğul olan marketing işini, hansı ki, menecmentli sahəsini və ələxsus menecerli sahəsində məşğul olan insanları daha çox maraqlandıracaq. Söhbət sözsüz ki, təsirli və inandırıcı nifdən gedir. İnsanlar sözsüz ki, günümüzdə ən tələbatlı və ən çox gəlir sahəsi olan sahə satış sahəsidir bir mənalı. Bu xüsusda istəyirəm sizdən soruşum ki, satış ilə məşğul olan insanlar neynəməlidirlər ki, təsirli və inandırıcı olsun onların nitqləri? Nitqimizin təsirli olması üçün birinci onun intonasiyası çox vacibdir. Əgər mən danışanda monoton danışıramsa, qarşımdakı bunu təcrübə göstərir ki, 7 dəqiqədən, maksimum 10 dəqiqədən sonra insan artıq yuxulamağa başlayır və fikri başqa şeylərə yönlənir. O səbəbdən də mənim danışığım heç cür monoton olmamalıdır. Mən hansısa sözləri məntiqi vurğu ilə irəli çəkməliyəm. Lazım olanda vurğuları elə vurmalıyam ki, qarşımdakının fikrini cəlb eləyə bilim. Məsələn, mən bu fincanı satıramsa, bu fincan çox maraqlıdır. Nəyə görə maraqlıdır? Çünki içərisinə isti su tökülərsə, o rəngini dəyişir. Emosional həm də. Bəli, həm də elə məqamlara toxunmalıyıq ki, insanların məqamlarına toxunmalıyıq ki, hə, görürsən, rəngini dəyişəndə görəsən nə baş verir. Bu öz yerində və səs tonu çox vacibdir. Bəzən olur ki, biz nitq dərslərində sırf insanlar səs tonuna görə müraciət edirlər və razıyam ki, bu satışda da çox vacibdir. Əgər biz səsimizi sadəcə ağızdan çıxarırıqsa, bu mən danışdığım səs tonudur. Bir də var ki, səsi sinəyə indiririk. Yəqin ki, siz aparıcılara bu dərslər keçilib ki, qirayətçilərə daha çox istinad olunur bu mövzularda ki, sinəyə, xüsusi məşqlər əsasında səsi sinəyə ötürürük və hətta bizim muğamlarda bu sinə səsində oxunur deyə bizim sırf emosional durumlarımıza təsir edir. Kiməsə təsir etmək istəyirsə, o zaman bu səs tonu ilə danışmaq daha maraqlı olacaq. Ay Allah, mən təsəvvür edin ki, biz danışdığınız, yadıma düşdü o dərslərimiz və dərslərdə iştirak edən aparıcılar, hansı ki o aşağı səs tonundan belə barxtını sayılırdı da, o səs tonlarında istifadə edirdilər və mən o dönəmlərdə də mənə o belə qəribə gəlirdi həqiqətən də, indi də qəribə gəlir. Mən yenə də o cür səs tonuna belə nəsə qıcıq yaranır, mən də bilmirəm niyə. Mən də düşünürəm ki, insan olduğu kimi qalsa daha qəzə olar. Bu qirayətçilərdə daha çox rol oynayır. Çünki gündəlik danışıqda mən də razı deyilim. Amma hansısa şiir danışanda... Amma bizdə aparıcılar var idi ki, efir aparırdı, salamlayanda belə insanları o cür salamlayırdı. Salam, əziz və dəyərli tamaşaçılar. Elə salamlayırdı. Mən düşünürəm ki, insan realda, hə, okey, qirayətçi sahəsində, qirayət sahəsində ola bilər ki, o artıq müəyyən bir obrazdır. Amma gündəli həyatda nə qədər özü kimi, nə qədər sadə və səmimi öz səs tembrində olsa, daha gözəl olar. Anir xanım, bir nüans istəyirəm toxunum. Baxın, siz də jestikulyasiyalardan çox istifadə edirsiniz və mən düşünürəm ki, mən ümumiyyətlə çox danışan və bədən dili ilə mənə enerji ötürə biləcək insanlara çox önəm verirəm, çox sevirəm həqiqətən də. Bu xüsusda sizin də bədən diliniz danışığınızla, necə deyim sizə, nitqinizi tam aşılayır insanlara. İstəyirəm sizə bu haqda da soruşum ki, ümumiyyətlə, nitq və bədən dili arasındakı hansı vacib bağlar var? Elə insan var ki, reaksiyasız belə danışır. Bəli. Amma nə qədər sıxıcı olur həmin o insanlar. Demək, Gülnar xan, çıxış zamanı bir natiqin, bir aparıcının ötürdüyü qeyri-verbal, yəni bədən dili ilə ötürdüyü
jestikulyasiyayla, gözle, ses tonuyla ötürdüyü signallar 90%'dir. Qalan 10% o səsiylə ötürür, yəni danışığının məzmunuyla. Və mən əgər danışanda bədən dilindən istifadə eləmirəmsə, o deməkdir ki, mənim danışığım tamamlanmır. Bəli, bəzi insanlar var ki, onları bədən dili qıcıqlandırır. Hətta mənim özümə belə müraciət edənlər o ki, Andrew xanım, siz çox jestikulyasiyadan istifadə edirsiniz. Əgər mən jestikulyasiyadan istifadə eləməsəm, mənim üz cizgilərim oynamağa başlayacaq. Mən əgər əllərimi belə saxlasam, başlayacağım gözlərimlə eləməyəcəm. Bəli. Çünki bu enerjidir və mən bunu ötürməliyəm. Eyni, mən belə düşünürəm. Mütləq ki, bədən dilindən istifadə olunmalıdır. Əgər bir aparıcı səhnədə danışırsa, əgər o əllərini bu şəkildə eləyirsə, o deməkdir ki, o narahatdır. Tanır, narahatdır. Bəli, özündən aslı olmayaraq auditoriyaya siqnallar ötürür. Narahatlıq, narahatlıq siqnalı və yaxud da öz şəxsi əşyasını, üzüyünü belə əlində oynadır. O deməkdir ki, yəni mən ətrafa güvənmirəm. O səbəbdən də öz şəxsi əşyama güvənmişəm ki, o məni qorusun. Və bu xırda məqamlar var ki. Əlbəttə. O bədən dilinə, ümumiyyətlə, mən təxmini bir 5 il öncəsində ayrıca bir bədən dili kitabı almışdım və bədən dili ilə maraqlanırdım. Həqiqətən də düşünürəm ki, bədən dili ilə niyyət ki, çox üstə düşməlidir insanda. Hətta oturuşumuzdan belə qarşımızdakı insana mesaj ötürə bilərik, qaldı ki, baxışımızdan və yaxud da jestikulyasiyalarımızdan. Bu xüsusda günümüzdə çox məşhur bir termin var, dil tənbəlliyi termini. Nədir o dil tənbəlliyi termini? Dil tənbəlliyi sırf passiv artikulyasiyadan yaranmış bir məqamdır ki, mən bayaq dedim ki, salam necəsən, bu formada mənim dodaq tənbəlliyim var, çünki dodaqlarım aktiv iştirak eləmir. Bir də var ki, dil tənbəlliyi, salam necəsən, sən necəsən, elə bil sözləri dilimlə ötürə-ötürə deyirəm və dilimdən aktiv istifadə eləmirəm. Yəni, dil əzələlərim o qədər zəifdir ki, mən onları istifadə eləməmişəm. Bu, ən çox uşaqlarda olur. Bir dənə fikir versəz, özünüz biləcəksiniz ki, bəli, bax, bu uşaq... Mən xatırlıram, böyük insanda da görmüşəm elə bir şey. Bəli, uşaqlıqdan bu olursa, vərdiş kimi, böyüyəndə də davam eləyir. O səbəbdən də dil tənbəlliyi aradan qaldırmaq üçün dil məşqləri var, xüsusi dil məşqləri ki, onlar dil əzələlərini bərkidir və daha bu formada danışmır insan. Bu vərdişdir. Bizim ağzımızda, artikulyasiyamızda bu və ya digər hansısa bir məqamlar varsa, bunlar vərdişdir. Məsələn, insan 20 il, 30 il eyni tərzdə danışıbsa, bəli, onda artıq vərdiş formalaşıb və artıq onun dil tənbəlliyi var. Xüsusi məşqlər əsasında mən həmişə deyirəm ki, 21 günə bir vərdiş yetişir, 40 günə isə möhkəmlənir. Əgər hər gün eyni biz mütləq ki təlimlərdə bu məşqləri veririk ki, hər gün edirsiniz nəfəs məşqlərini, səs məşqlərini və artikulyasiya məşqlərini. Bəziləri çox gülməli olur qrupda, hamıya gülməli gəlir ki, bu necədir, dili çıxartmaq lazımdır, tam arxaya eləmək lazımdır və s. Amma doğrudan da nəticəsi olur. Aynur xanım, sizi görmüşkən mən bu nüansı da istəyirəm sizdən soruşum. Mən proqrama sizlə başladığım saniyədən etibarən fikir verdiyim nüanslardan biri də oldu ki, siz ümumiyyətlə danışığınız əsnasında hərfləri, sözləri istifadə eləmirsiniz. Hansı ki, günümüzdə bugün bilirsiniz ki, bizim peşə bayramımızdır. Düzdür, işinə şərəflə. Çox sağ olun, təşəkkür edirəm. Minnətdaraq, bütün MTV Azərbaycan kollektivadından təşəkkürümüzü bildiririk sizə. İşinə şərəflə yerinə yetirən və həqiqətən də məsuliyyətlə yanaşan bütün televiziya işçilərinin hər birinin bayramı mübarək olsun, bir mənalı peşə bayramımız mübarək, amma günümüzdə teleaparıcılar da var ki, onların, həqiqətən, mən radioda gedirəm, olur ki, avtomobilimdə radionu açıram. Bu nədən yaranır? Niyə belə olur? Özünə vaxt qazanmaq üçün hansısa ikinci fikri səsləndirəndə artıq birinci fikri bitib və ikinci fikir gəlir, sadəcə cümləni düzgün formalaşdıra bilmir. O səbəbdən də özünə vaxt qazandırmaq üçün bunlara parazit səslər deyirik. Və yaxud da parazit sözlər var. Necə deyərlər? Belə də, bu tipdi sözlər var ki, bunlar da parazit səslənir. Bəli, təkrar-təkrar səslənir. Əgər mən nitqimdə bunu cümlənin içində bir dəfə istifadə edirəmsə, bu normaldır. O, mütaliyyənin az olmasından mı irəli gəlir? Söz bazamızın az olmasından mı irəli gəlir? Günah xan, belə bir məqam, mənə ilə gəlir ki, aparıcılarda görəndə, şəxsən bu təlimi alandan sonra artıq bir neçə, son 5 ildə, belə deyim də, baxıram, mənə ilə gəlir ki, onlar sırf aparıcılardan söhbət gedir ki, onların söz bazası çox yaxşıdır. Sadəcə, yaxşı hazırlaşmayıblar. Yəni, proqrama yaxşı hazırlaşmayıb. O səbəbdən düşünür ki, görəsən, bunu dalıca hansı fikri gətirir ki, daha bəli. Mən nəyə soruşmaq istərdim? Ümumiyyətlə, şəxsin, fərq yoxdur xanım və yaxud da bəy. Azərbaycan qrammatikasını zəif bilməsi onun nitqinə hər hansı bir təsir göstərə bilərmi? Və bu xüsusda istəyirəm sizdən soruşum. Mən şəxsən günümüzdə
bir nüans istəyirəm toxunum sizə ki, yazanda hansısa bir orfoqrafik səhvlər eləyirlər. Məsələn, bayaq siz düzəliş ediniz kimi amma yerinə amma yazan redaktorlarımız və yaxud da digər hansısa bir orfoqrafik səhvlər eləyən və yaxud da orfoepik səhvlər. Baxın, bu istər qrammatikadan, istərsə də orfoqrafik, orfoepik səhvlərə istəyərdim toxunaq ki, burada hansı məqamlar var? Qrammatik, psixologiyada belə bir məqam var. Səhv yazan insan səhv danışır. Yəni, bunu dilçilər demir, bunu psixologiya deyir. Sadəcə, bəzi məqamlar var ki, sırf Azərbaycan dilini biləndə, bəli, elə insanlar var ki, doğrudan da qrammatikanı o qədər yaxşı bilmir, amma gözəl danışıq qabiliyyəti var. Bir də var ki, insanlar yazılışla, yəni orfoqrafiya ilə orfoepiya qaydalarını səhv salırlar və mən Bakıda işləyirəm deyirlər. Yazdığı kimi olur. Bəli, işləyirəm. Düşünür ki, mən düzgün danışıram, bədii hansısa qaydalara uyğun danışıram, ədəbi dil normalarını qoruyuram, amma belə deyil. Yəni, bu məqamlara fikir versək, o zaman biz daha... Yəni, sənə necə rahatdırsa, evdə hansı tonda danışırsansa... Bəli, sözü... Axı, biz... Evdəkilərlə belə danışmırıq. Sən işləmək istəyirsən, biz bu formada danışmırıq, düzdürmü? Ona görə daha səmimi olmaq üçün, əgər mən çıxsam, bəli, bu artıq yazılış qaydasına uyğun danışırsa insan, bu deməkdir ki, burada o balans pozulur və qeyri-səmimi bir his yaradır insanlardakı. Eynən, məncə də. Və bu xüsusda istəyirəm, ümumiyyətlə, izləyicilərimizə, hal-hazırda, çünki logopedik tərəfdən də sizi logopedik tərəfdən öyrənmiş, logoped olaraq bilmiş insanları istiqamətləndirmək istəyirəm ki, dəyərli mütəxəssisimiz diksiya və natiqlik təlimçisidir ki, 070-609-89-32 nömrəsindən əlaqə saxlaya bilərsiniz və kurslarımızda, təlimlərimizdə siz də iştirak edə bilərsiniz ki, qısa olaraq nə kimi tövsiyəniz var izləyicilərimizə? Hansı yaş kateqoriyasına deyirsiniz? Bütün. Bütün yaş kateqoriyalarına. Deməli, ilk olaraq onu demək istəyirəm ki, özünüzü ifadədə çətinliyi çəkirsinizsə, güzgünün qabağında danışmağa başlayın. Və hər gün edilən məşqlərdən nəticə görəcəksiniz. Mütləq. Bir dəfə o səsini uzadacaqsınız, ikinci dəfə hansısa parazit sözdən istifadə edəcəksiniz, üçüncü dəfə, dördüncü dəfə və artıq əgər biz özümüzlə fəxr ediriksə, bu zaman həyat bizə gözəl olur. Çalışın, özünüzlə fəxr edəsi məqamları tapasınız ki, o zaman siz xoşbəxt olun və ətrafdakılar da hamı xoşbəxt olacaq. Həqiqətən də dünya ilə bizim öz içimizdən başlayınca deyərlər. Çox təşəkkür edirəm sizə zamanınızı ayırdığınız üçün. Əminəm ki, az mənim qədər sizlər də böyük zövq aldınız, dəyərli izləyəcəyimiz. Qeyd eləmək istəyirəm ki, qonağımız diksiya və natiqlik təlimçisi Aynurə xanım Qayınbəyova studiyamızın qonağı idi ki, hər birinizə səlis, sərbəst nitq arzularam sözsüz ki, bugünlük bu qədər. Qismət olsun, sabah eyni vaxtda görüşmək ümidi ilə. Xudahafiz.